Hər vaxtınız xeyir olsun. Bugün mənim dəyərli ustadım Aşıq İlham Aslanbəyli mənim yeni sazıma xeyir dua verəcək. Allah canını sağ eləsin, Allah onu bizim üstümüzdən əksik eləməsin. Biz də onun kölgəsindən əksik eləməsin. Ana yurdum elim göyçə. Ünvanımı soruşanda tez-tez deyir dilim göyçə. Qazax, Tovuz, Şəmkir, Gəncə, Qarabağdan dost gəlincə. Sinəm üstə incə-incə açılıbdır gülün göyçə. Cəki qurban ocağına, hər küncünə, bucağına, balan kimi qucağına darxıram gəlin göyçə. Zəki sıram, Allahdan sağlıq versin xayrınıza. Eşq olsun, Aşıq İlham Aslanbəyli, var ol, var ol, var ol. Min qazaqda köhlən ata, yalmanına yata-yata, at qan tərə bata-bata, göy yaylaqlar belinə qalx. Kəfəz dağdan göy yola bax, Gələbəydən göyçəyə bax. İnşallah gün o gün olsun sağımız Orxan. Göyçəmizdə, Zəngəzurumuzda, İranvanımızda, Qarabağımızda, müqəddəs torpaqlarımızda dilləndirəm və inşallah dilləndirəcəkdir. Mən buna 100 var cənnəm. İnşallah, var olsun, canım, sağ olsun. Gedib görüşəcəm, tək sağlıq olsun. Üstüm bən öpsəmin yanaqlarından öpüb barışacam, tək sağlıq olsun. Bilirəm sonalar yenə dillənib, çaylar məzrasından coşub, sellənib, yaşıl talalara şeir silənib, yığıb döşürəcəm, tək sağlıq olsun. Dumana dönmüşəm dağ dumanları, o duydum sönmüşəm dağ dumanları, sizi çox anmışam dağ dumanları, gəlib qarşıcam tək sağlıq olsun. Amin canım. Amin. Həsrəti sinəmdə yanan torpağa, dosta dost düşmənə yaman torpağa, məndən təzə şeir uman torpağa, bir dastan qoşacam tək sağlıq olsun. İnşallah, var olasın, canın sağ olsun.